Salam. Bugünkü icmalımızın mövzusu Mini 0806 video registratoru. Mini 0806 istehlakçılara daha çox Black Box və Ekrans kimi tanış olan populyar Mini 0801 və 0803 modellərinin yeni versiyasıdır. Bu qurğular hər şeydən əvvəl öz kiçik ölçüsü və güclü aparat tərkibi ilə fərqlənir. 2015-ci ildə buraxılan Mini 0806 modeli yaxşılaşdırılmış texniki göstəricilərə və yenilənmiş dizayna malikdir. Qurğunun konturları daha kəskin və səliqəli görünür, qabarıq düymələri isə olduqca rahat basılır. Nəticədə qurğunu idarə etmək daha rahatdır. Mini 0806 içi əvvəlkilərə nisbətən demək olar ki, heç bir dəyişikliyə məruz qalmamış zərif kutuda təqdim olunur. Kutunun içində qidalanma adaptörü, USB kabel, ingilis dilində tərtib olunmuş istifadə qaydaları, eləcə də cihazı avtomobilin ön şüşəsinə bərkitmək üçün dayaqlar. İlk dəfədir ki, qurğu dəstinə gücləşdirici, yəni CPL filtr də əlavə olunur. İstehsalçının iddiasına görə həmin filtr video görünüşü işıq parlatılardan təmizləyib daha canlı edəcək. İstifadəçini məmnun edəcək xırda əlavələr arasında künc dayağı və əlavə iki tərəfli skoçlar göstərilə bilər. Yaxşı fikirdir. Axı iki tərəfli skoç bir dəfə istifadə olunandan sonra yapışan səthi öz xüsusiyyətlərini itirdikdən yararsız hala gəlir. Onu da qeyd edək ki, registratorun dayağı eyni zamanda GPS modulunun rolunu oynayır. Beləliklə, elektrik cərəyanı registratorun USB girişinə yox, məhz bu dayağı qoşmaq lazımdır. Əks təqdirdə video yazılarkən sürət və koordinatlar qeydə alınmayacaq. Bu kiçik qurğunun ekran ölçüsü cəmi 1 düym yarımdır. Ekranın yanında qoşulma, yazma və PEG GPS siqnalının LED göstəriciləri yerləşdirilib. Qurğu kompüterə microUSB, televizora isə microHDMI portu vasitəsilə qoşulur. Qurğunun ən mühüm xüsusiyyəti isə şübhəsiz ki, hər birinin həcmi 128 GB-dək olan microSD kartı üçün nəzərdə tutulmuş 2 portun olmasıdır. Beləliklə, ümumi yaddaş həcmi 256 GB-a çatdırıla bilər. Bu isə 32 ya da ən çox 64 GB-lıq yaddaş kartlarını dəstəkləyən adi registratorla müqayisədə rekord göstəricidir. Mini 0806 qurğusu Ambarella A7 La50 prosesoru və OmniVision 4689 optik sensorla təchiz olunur. Belə platforma sayəsində cihaz super HD keyfiyyətli, başqa sözlə 2304-1296 pikselik 16:9 formatlı ya da 2560-1080 pikselik 20:9 formatlı video yazmanı təmin edir. Registratorun menüsündə yazmanın keyfiyyətini təyin etmək olar. Normal, Fine və ya Superfine. Bundan asılı olaraq 256 GB-lıq yaddaşda 30 saatdan 133 saatədək çəkilmiş video saxlamaq olar. GPS modulu həm yaddaşda dəqiq koordinatları və sürəti saxlaya, həm də bu göstəriciləri videonun üzərinə ştamp kimi əlavə edə bilər. Sonradan həmən məlumatları kompüterdə cihaza aid xüsusi proqramlar ya da pulsuz Registrator Viewer proqramı vasitəsilə nümayiş etdirmək olar. Registratorun menüsünü açmaq üçün yuxarı düyməsini basıb tutmaq lazımdır. Keyfiyyət tənzimləmələri, fraqmentlərin uzunluğu, tarix və GPS ilə yanaşı burada görünüşə dövlət qeydiyyat nişanının əlavə olunması imkanı da var. Bunun üçün nişan nömrəsi əvvəlcədən menünün müvafiq bölməsinə daxil olaraq qeydə alınmalıdır. Menüdə LDVS funksiyası işə salınsa, zolaqdan kənara çıxıldıqda xəbərdarlıq ediləcək. LDVS əvvəlcə üfüq xəttinə görə tənzimləməlidir. Yenilənmiş modelin fərqləndirici xüsusiyyətlərdən biri də 180 dərəcə çevrilmiş video çəkilişidir. Bu xüsusiyyət registratoru arxa şüşədə başı aşağı quraşdırdıqda işə yarayır. Mini 0806 modelinin texniki xüsusiyyətlərini nəzərinizə çatdırırıq. Çəkilən video çarxların zənnimizcə qurğunun həm gecə, həm də gündüz vaxtı əla işlərdiyini göstərir. Qabaqda hərəkət edən avtomobillərin nömrələri aydın görünür, baxış bucağı isə avtomobilin önündəki geniş səhnəni əhatə edir. Sadəcə bunu qeyd edək ki, çəkilən materiala kiçik ekranlı bu cihazın özündə baxmaq çox da rahat olmur. Lakin registratorun bu qədər kompakt olmasına görə bu çətinliyə göz yummaq olar. İcmal üçün video qeydiyyatçını DigiShop internet mağazası təqdim etdi. İcmalı izlədiyiniz üçün təşəkkür edirik. Yeni videolar üçün InfoSeçenin YouTube kanalına və sosial şəbəkələrdə olan səhifələrə abunə olmağı unutmayın.